Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində əsas məsələ talk show-suna baxırsınız. Əlbəttə, Azərbaycan milləti bölünmüş xalqdır ifadəsi tamamilə doğrudur. Nə üçün? Çünki 1813-cü il oktyabr ayının 12-sində və 1828-ci il fevral ayının 10-unda imzalanmış Gülüstan və Türkmənçay müqavilələrinə əsasən millətimiz, o cümlədən ərazimiz, tarixi Azərbaycan iki hissəyə bölünüb. O dövrdə Qacarlar imperiyası mövcudu idi. Həmin imperiyada məhz biz Azərbaycanlıların tarixidir, bizə məxsusdur. Nə üçün? Çünki Qacarlar Azərbaycan türkləri idilər və təbii ki, onların irsi də bizə məxsusdur, bizə mənsub olmalı idi. Bu baxımdan bugün studiyamızda aparacağımız müzakirələrdə tarixi mövzulara toxunacağıq. Bu müqavilələr Azərbaycan millətinin tarixində hansı qara ləkəni təşkil edir, kimi suallara cavab tapmağa çalışacaq. Eyni zamanda ekspertlərimiz xəritə üzərində də həmin tarixi ərazilərimizlə bağlı öz mülahizələrini bildirəcəklər. Eyni zamanda o da məlumdur ki, İran İslam Respublikası Azərbaycana qarşı yenə də özünün aqressiv siyasətini göstərməkdədir. Elə ən son Dövlət Təhlükəsizlik Xidmətinin üzə çıxardığı 5-ci kolonun Azərbaycanda törətmək istədiyi təxribatlarla bağlı məlumatlar da ölkəmizdə geniş şəkildə rezonans doğurdu. Çox mənfi münasibət, o cümlədən etiraz xarakterli səslər də oldu Azərbaycan ictimaiyyətində. Regional məsələləri də bugünkü proqramımızda təbii ki, vaxtımız olsa müzakirə edəcəyik. Beləliklə, qonaqlarımız. Əziz Ələkbərli, Azərbaycan Parlamentinin deputatı, eyni zamanda tarixçimiz. Xoş gəlmişsiniz, əziz mənim proqramımıza. Sayman Aruz, Azərbaycan Yazıçılar Birliyinin Güney Azərbaycan Şöbəsinin rəhbəri, onu da salamlayırıq birlikimizdə. Güneydən olan soydaşımız, xoş gəlmişsiniz. Bütün Güney Azərbaycana salam olsun. Elşad Məmmədov, siyasi şərhçimiz. Elşad Həsənov, siyasi şərhçimiz. Elşad Məmmədov, xoş gəlmişsiniz proqramımıza. Həyəcanımızı bağışlayasınız yəqin, çox maraqlı mövzulara toxunuruq. Araz Qurbanov, yenə də siyasi şərhçimiz, onu da salamlayırıq proqramımıza. Siz də xoş gəlmişsiniz, Araz Məmmədov. Beləliklə, biz tarixçimizdən başlayaq. Əzməlim, elə proqramın girişində vurguladığımız kimi Gülüstan və Türkmənçay müqavilələri necə imzalandı, necə oldu ki, bütün bu coğrafiyanın hakimi olan, yəni hansı coğrafiyadan söhbət gedir, ta ki Qafqazlardan, Şimali Qafqazdan başlayaraq ta ki Körfəzə qədər bütün coğrafiyanın hakimi olan bizim millətimiz iki hissəyə bölündü. Necə oldu ki, Azərbaycan dövlətinin belə deyək, mahiyyəti dəyişdirildi bu coğrafiyada 19-cu əsrdə? Bax, bu kimi suallara cavab verməyinizi sizdən xahiş edərdik bir tarixçi olaraq. Buyurun. Əslində qalanda Rusiyanın Cənubi Qafqaz siyasəti Pyotrun, Böyük Pyotrun zamanından başlayır. Və bütün 18-ci əsr boyu ən müxtəlif vasitələrlə Rusiya Cənubi Qafqazı işğalı, əvvəl Qafqazı, sonra da bütövlükdə Cənubi Qafqazı işğal eləmək və Hindistana qədər gedib isti dənizlərə çıxmaq siyasəti yeridirdi. Bu da Rusiyanın imperiya siyasətinin tərkib hissəsi idi və bütün bu proseslər artıq 19-cu əsrin əvvəllərində 1801-ci ildə Cənubi Qafqazın Rusiya tərəfindən işğalı ilə sonuçlandı. 1801-ci ildə bilirsiniz, Gürcüstanın Rusiya tərəfindən işğalı eyni zamanda həmin dövrdə Azərbaycanın bir sıra tarixi torpaqlarının, xüsusilə indiki Ermənistan ərazisində qalan bizim qərb torpaqlarının Rusiya tərəfindən işğalı ilə bu proseslər nəticələndi. O cümlədən Loru, Pəmbək, Şəmşəddil mahalları, əraziləri ruslar tərəfindən işğal olundu. Və bizim qaşqınlıq tariximizdə, söhbət qərib Azərbaycanlıların qaşqınlıq tarixindən gedir, məhz 1801-ci ildən başlayır ki, və 1801-ci ilin aprel məlumatlarına görə, başdaba verilən məlumatlara görə, Loru, Pəmbək mahalı ərazisindən bizim 6000 nəfər soydaşımız dədə-baba yurtlarından qovularaq İravan qəzası ərazisində, İravan xanlığı ərazisində və xanlıq gedirdi, məskunlaşmaq məcburiyyəti qarşısında qaldılar. Bundan sonra da bildiyiniz kimi Rusiyanın əsas hədəflərindən biri İravan xanlığının işğalı idi ki, o cümlədən Qarabağ, Gəncə xanlığı ilə bağlı bütün prosesləri bilirik, Zubovun gəlişi, ondan sonra Sisyanovun Gəncə xanlığını işğal eləməsi, bundan sonra artıq Sisyanov qoşunu yeridir İravan xanlığı üzərinə. Yəni birinci İran
Qacarlar dövləti və Rusiya müharibəsi, ondan sonra da ikinci müharibə davam edir. Əzmən, 28 xanlıq var idi ərazimizdə, 14-ü Şimali Azərbaycanda, 14-ü Arazdan cənubdakı Azərbaycanda, elə deyilmi? Bəli, Nadir Şahın ölümündən sonra, 1747-ci ildə, Əfşarlar dövləti zəifləyəndən sonra həm şimalda, həm cənubda xanlıqlar yarandı. Və bu xanlıqlar şimalda Quba xanlığı, Bakı xanlığı, Şirvan xanlığı, Şəki, Qarabağ xanlıqları, İravan, Naxçıvan xanlıqları. Yəni, siz dediyiniz kimi 14 xanlığa parçalanmışdı və Azərbaycanın bütün tarixi faciələri də bizim bu parçalanmağımızdan başlayır. Və qısa müddətdən sonra... Şimali Azərbaycanda dedi, cənublu qardaşlarımız Sayman İnciyər ki, bəs cənubdakı... Təbrizdə, Urmiyədə, Sərabda, Makuda, Xoyda, yəni demək olar ki, bütün Qaradağ ərazisində bizim cənub xanlıqları, Xoyun özündə cənub xanlıqları yerləşirdi və bu parçalanma yad ellilərə imkan verdi ki, bu kiçik... dövlət quruluşlarını, bu kiçik xanlıqları işğal eləyə bilsinlər və Rusiya da bu fürsətdən çox ustalıqla istifadə elədi. Və birinci Rusiya-İran müharibəsi Rusiya-Qacariyyə müharibəsi nəticəsində bizim Şimali Azərbaycan ərazisinin Naxçıvan və İravan xanlıqlarının çıxmaq şərti ilə bütün xanlıqları işğal olundu. 1804-1813-cü illərə əhatə eləyən bu birinci Rusiya-Qacarlar müharibəsi bizim Azərbaycan ərazisinin xeyli hissəsini itirməyimizlə nəticələndi. Əslində qalanda mən bir məsələni qeyd edirəm. Biz daha çox bu şəkildə qoyuruq. Azərbaycan ərazisi şimallı-cənublu müharibə meydanına çevrilmişdi. Hamı burada öz marağını təmin eləmək istəyirdi. Bura Qacarlar dövlət də aiddi, bura Rusiya dövlət də aiddi, bura Osmanlı da aid idi. Yəni, üçü də bu regionda Azərbaycan ərazilərini parçalamaq uğrunda yarışa girmişdilər bir-biri ilə və belə bir məqamda da təbii ki, Azərbaycan bu fəlakətdən qutara bilmədi. Və ikinci Rusiya-Qacarlar müharibəsi nəticəsində də biz Cənubi Qafqazdakı sonuncu iki xanlığımızı itirdik. Bu, İravan-Naxçıvan xanlıqları ərazisiydi. Və Rusiyanın Cənubi Qafqazı işğal eləməsi demək olar ki, 23 il davam elədi. Bəli, 24 il. 1804-də başladı, 1800... Bəli, ilə üçün axırından başlamışdı bu proseslər. 1804-dən başladı, 1827-ci il oktyabrın 1-də sonuncu qalamız olan İravan qalası Rus qoşunları tərəfindən işğal oldu. Təbii ki, burada detalları xırdalamaq olar. Burada yerli erməni əhəlinin 18-ci əsrdə bu əraziyə köçürmüş ermənilərin xəyanətidir də. Suallarımız olacaq, gəlinim olu danışacaq sizlə. Təbii ki, bu barədə cənubdan olan qardaşımızı dinləyək. Əgər ekspertlərimiz etiraz eləmirlərsə, daha çox tarixi mövzuları onlardan soruşun dediniz proqramdan əvvəl. Sayman müəllim, bax, sadaladı hörmətli alimimiz o dövrdə baş vermiş Rusiya-Qacariyyə müharibəsinin, yəni 1804, 1813 və 1826-1828-ci illər ki, millətimizin ikiyə bölünməsi ilə nəticələndi. İndi Şimali Azərbaycanda, belə deyək ki, gedən proseslər məlumumuzdur o dövrdə. Və Cənubi Azərbaycanda nə baş verirdi? Yəni, o tarixdə ki, məsəl üçün, Abbas Mirzə bizim, yəni, tariximizin çox böyük sərkərdələrindən biridir, biz bilirik. Yəni, Qacarların Təbrizdə oturan Azərbaycan şəxsadəsi adlandırdıqları, yəni, mütləq Təbrizdən əvvəl oturub, sonra gəlib Qacariyyənin padişahı olmalı idi, prinsipi də var idi. Bax, bütün bunlar haqqında nə deyə bilər, Sayman müəllim? Bilirəm ki, bu tarixi istiqamətlərdə yaxşı. Təbriz həmişə vəliyyət şəhər olub. O ərazilərdə qurulan bütün sülalələrin mərkəzi, siyasi, belə deyim ki, nöqtəsi Təbriz olubdur, Azərbaycan olubdur. Əvvələ mən qayıdıram sizin haqlı bir növ müdaxilənizdə ki, bilirsiniz, biz Çar Rusiyası deyiriksə, mütləq Qacariyyəyə də Azərbaycan Qacariyyəsi demək lazımdır. Yəni, Qacar Azərbaycan dövlətidir. Və İran-Rusiya müharibələri Çar Rusiyası ilə Azərbaycan Qacarlarının qurduğu imperiyalar arasında müharibə kimi təqdim olunmalıdır.
Bəzən belə... Zaten İrəvan xanların nəsli kim idi Qacarlar? Gəncə xanların nəsli kim idi Qacarlar? Qarabağ xanların nəsli kim idi Qacarlar? Aslında bizimdir. Əlbəttə. Yəni mən sözüm odur ki, bəzən belə təqdim olunur ki, zahirən o vaxt İran olub və Rusiya ilə müharibə eliblər, Azərbaycanı parçalayıblar. Mən şəxsən həmişə bu düşüncənin əleyhində olmuşam, çünki əgər o dönəmki İranın indiki dönəmi dönəmdə olan var olan İranı biz eyni dövlət sayırıqsa bu bizim səhvimizdir. Səfəvi dönəmində və Qacar dönəmində var olan İran bir məna olaraq Azərbaycanların qurduğu dövlətləri idi. Səfəvi İranı və Qacar İranı Azərbaycanların məmaliki məhrusiyyə İranı idi. Yəni onların fəth elədiyi, birləşdirdiyi və özləri ilə birlikdə bütöv bir imperiyanın belə quruluşunda iştirak elədikləri xalqların birliyi idi. Ona görə də bu indiki İrandan qətiyyən bir sayılmamalıdır. Və bu haqlı etirazınıza mən də qatılıram. Şah İsmailin sözünü də xatırladı. Bakı yəni mühasirədə o mahkəmə mühasirə alarkən nə demişdi? Sizə Azərbaycan taxtı lazımdır Təbrizə getmək. Amma bir mənalı Azərbaycan demişdi. Və o dönəmdə də bilirsiniz İran mühiti tamam başqadır. Çünki məsələn Səfəvi dönəmini biz nəzərə alsaq, əgər orada vəkillər tam sırf Azərbaycan türklərinə seçilirdisə, vəzirlər ya müşavirlər etniklərdən də seçilirdi. Çünki İranın belə bir həqiqəti var ki, ətrafında kifayət qədər etniklər var. Hansı ki, İran dövləti, ki o dönəmdə yenə təkrar edirəm ki, Azərbaycan dövləti idilər bunlar, bir mənalı olaraq onlardan siyasi, ictimai, iqtisadi dialoga girirdi. Və nəzərə alın ki, o dönəmdə xüsusilə də Qacar... Rus imperiyası, belə deyək, Qacar-Çar imperiyası arasındakı müharibələr Qacariyənin zəifləməsinə səbəb olandan sonra kifayət qədər hücumlar oldu Qacariyəyə də. Və onun parçalanması, bölünməsi bir məna olaraq bir xət kimi götürülmüşdü. Hansı ki, axırda da Qacar sülaləsinin, belə deyim ki, məhvi və pəhləvi hakimiyyətinin İranda Fars hakimiyyəti kimi meydana gəlməsi ilə nəticələndi. Və mən belə hesab edirəm ki, Onun özü də böyük bir oyunun tərkib hissəsi idi. Əlbəttə, böyük bir oyunun tərkib hissəsi idi. O ərazini Azərbaycanların əlindən almaq və Fars millətini ötürmək. Əlbəttə, onun da əsası, müəllim söylədiyi kimi, elə 1800-cü ildən başladı və 1800-cü ildən xüsusilə 1850-ci ilə qədər baş verən bölünmələr, ermənilərin gətirib, belə deyim ki, Qarabağda, Qafqazda yerləşdirilməsi, eyni zamanda Azərbaycanlıların xüsusilə də bəzi məkanlardan köçürülməsi, məsələn, Azərbaycan-Türkiyə ərazisi arasında Azərbaycanlıların köçü başlandı və əvəzinə başqa etniklər, məsələn, Kürt-Erməni birləşmələri orada gəlib yerləşdirir. Və bugün Azərbaycan-Türkiyə ərazisində ən böyük problem elə o sərhəd problemidir. Niyə? Çünki orada kifayət qədər digər etniklər yerləşdirilib və bizim üçün böyük gələcəkdə problemə səbəb olacaq. Baxın, mən bir detalı da sizə xatırladım. Urmiya gölünün qurudulması, məqsədli şəkildə qurudulması özü də elə həmən planların daxilindədir. Çünki xalqımızı oradan köçürtmək, etnik, belə deyim ki, dəyişikliyə Azərbaycan torpaqlarını məruz qoymaq, Zəngəzurun aşağı torpaqlarının hamısında kürtləri, erməniləri yerləşdirmək, xalqımızı oradan köçürmək. Bir sual da verim sizə, əgər digər ekspertlərimiz etiraz eləmirlərsə. Bax, biz burada danışırıq Azərbaycanın zəngin, qədim tarixindən, o cümlədən Cənubi Azərbaycan tarixindən, Təbrizdən, Ərdəbildən, Urmiyadan, Xoydan, Makidən, Səlmasdan, yəni saya bilərik. Və belə deyək ki, bax, bütün bunları burada yaşayan Azərbaycanlı balaları çox gözəl öyrənirlər, bilirlər məktəblərimizdə. Bu, məlum olan bir faktdır. Amma indi 10 milyon buradadır. Orada neçə milyondur? Orada mənim şəxsən öz araşdırmalarım və qənaətim 45 milyondan çox Azərbaycanlının var olmasını sübut edir. O balalarımız, o millətimizin böyük bir parçası bizim tariximizi bilirmi orada? Ana dilimizi öyrənə bilirmi məktəblərdə? Bilirsiniz, ana dili orada millətimiz bizim əvvəl onu deyim ki, asimilasiyaya heç vaxt məruz, belə deyim ki, qalır, amma heç vaxt onun... nəticəsi olaraq öz milli kimliyinə uzaqlaşan xalq deyil. Son 100 ildə bizim əleyhimizə kifayət qədər orada siyasi, ictimai hadisələr baş verdi, amma o bizim kökümüzdən ayıra bilmədi. Biz məktəblərdə, universitetlərdə təhsil ala bilməsək də, evlərimizdə öz dilimizi yaşatdıq, qoruduq, saxladıq. Amma təəssüflər olsun ki, təbii, kütləvi informasiya vasitə yox, universitetdə insanlar öz tarixi ilə bağlı həqiqətləri demirlər, öz milli kimliyi ilə bağlı milli atributları, milli varlıqları, milli dəyərləri, milli musiqisi, milli ədəbiyyatı xalqdan alındığı üçün xalq bilmir. Baxın, yaxın tarixə mən işarələmək istəyirəm. Bu çox əhəmiyyətli bir məsələdir həm də.
Bizim 44-cü, 45-ci ildə Cənubi Azərbaycan milli hökumətimiz olmuşdur. 45-46-da. 45-46-da çox üzr istəyirəm. Seyid Cəfər Pişəvərinin qurduğu milli hökumətimiz olmuşdur. Hansı ki, orada milli məclis də olub, kitab informasiya vasitələri olub, qəzet olub, təhsil olub və s. Bugün hətta üstündən çox az zaman keçdiyinə baxmayaraq, Təbrizli, Urmiyəli, Zəncanlı, Qəzvinli, Həmədanlıya Pişəvərini bir rus agenti kimi, bir xarici kəşfiyyata bağlı bir adam kimi göstərirlər və heç kəsə də demirlər ki, biz o dövləti dağıdanda bir 150 min Azərbaycanlı gənci əskərin soyqırım elədik, qətliam elədik, o dövləti biz dağıtdıq, Azərbaycan milli varlığın onda işğal etdik, Azərbaycan ərazisini işğal etdik. Əksinə necə təqdim edirlər xalqa? Bir işğalçı kimi Pişəvərini, Azərbaycan ədəbiyyatını, mədəniyyətini sanki kənarlarına, İrana gələn, Azəriləri də qədim Fars dövlətində Farslara bağlayan və sanki biz Monqollarla, Moğullarla, Türk dili İrana daxil olub, bizim hamımız daha sansa Fars olmuşuq və s. Ürəyin doludur, bilər, onu danışacaqsa. Çox ciddi şəkildə xalqımızın mədəniyyətinə, tarixinə və mənəviyyatına hücumlar baş verib, amma şükürlər olsun ki, hər halda xalqımız çox güclü və dərin köklərə sahib bir xalqdır, qoruyub saxlaya bilmişik. Bəli, indi rejissor da xəritəni təqdim edir. Mən az sonra, əziz mənim, sizdən xahiş eləyəcəm ki, bu xəritə üzərində bizə müəyyən izahları verəsiniz, amma digər qonaqlarımızı da biz dinləyək. Bəli, Araz müəllim, bax, bu sadaladı, hörmətli Sayman bəy, orada baş verən prosesləri Güney Azərbaycanda, yəni millətimizin hansı baskılara uğradığı da bir faktdır ki, bir millətin öz ana dilində məktəbi yoxdursa elə bu kifayətdir. Elə deyilmə, Araz mənim, deyək ki, orada Azərbaycan xalqı necə sıxışdırılır. Bax, bu mənada istərdim sizin fikirlərinizi öyrənək, Araz müəllim, nə üçün bu edilir İran dövləti tərəfindən ki, halbuki 79-cu il inqilabının özünü də harada başlamışdı, Təbrizdə başlamışdı, 78-ci ildə biz bunu çox yaxşı bilirik. Azərbaycanlılar bugünkü, belə deyək ki, dövlətin qurulmasında iştirak etmişdilər. O ərazini bütövlükdə biz yaratmışıq, elə deyilmi? Yəni, Bəlucistandan tutmuş, Xuzistana qədər, hamısı bizim babalarımızın əlində qılınc tarixçimiz deyə bilər. Yəni, bugünkü İran dövlətdir. Aldığı ərazilərdir. Necə ola bilər ki, bu boyda ərazini və dövləti qurmuş bir millət öz dilində, ana dilində belə təhsil hüququndan məhrumdur? Bilirsiniz, bugün regionda və region ətrafında gərgin proseslər, arzu olunmaz hadisələr cərəyən edir. Amma İranın Azərbaycana münasibətdə önə çəkdiyi son təhdidlərin bir müsbət cəhəti var. O da nədir? Həm o tayda, həm bu tayda xalq artıq 200 il ərzində ürəyində saxladığını açıq danışa, açıq ifadə etməyi bacarır və bunu edir. O ki, qaldı sizin dediniz məsələyə, şah rejimi ilə, İndiki İrandakı şərt olaraq dediyimiz Molla rejiminin Azərbaycan xalqına münasibətində heç bir fərq yoxdur. Eyni siyasətin davamıdır. Eyni zamanda ermənilərin anti-türk siyasətinin, türkofobiyasının erməni faşizmi ilə Fars millətçiliyi arasında, onların Azərbaycanlara münasibətləri arasında heç bir fərq yoxdur. Təsəvvür edin ki, İran ərazisində Azərbaycan xalqını, Azərbaycan türklərini artıq segregasiya edilən bir siyasət var ümumiyyətlə. O siyasət üzrə bölgülər aparırlar. Yəni, Azərbaycanları bölürlər. Xələş türkləri, Xəmsə türkləri, Tərəkəmələr, Qaşqaylar, sonra Şahsevənlər, Əfşarlar. Əfşarlar və s. və ilə axır. Eyni ilə mən xatırladım ki, bu siyasəti Rusiyada aparırdı və bugün də təsirlər olsun ki, Dağıstanda Azərbaycanları o bölgü üzrə bölürlər və Gürcüstanda da onun elementləri var. Mövzudan kənarda olsa da, yəni Azərbaycanları Qarapapaqlara və bilməli Azərbaycan türklərinə bölürlər. Sözüm onda yox, 1979-cu il inqilabını götürək. Əvvəla bu inqilab İslam inqilabı kimi başlamamışdı. Bu inqilab şah rejiminə qarşı idi. Bu inqilabda bu inqilab demokratiya, azadlığı, xalqların hüquq bərabərliyi, insan hüquqları uğrunda mübarizə kimi başlamışdı və təbii ki, şah rejimindən narazı qalan milyonlarla Azərbaycanlı bu inqilabın sütunu idi. Bu inqilabın hərəkət verici qüvvəsi. Təsəvvür edin ki, Təbriz mitingi, Sayman mənimlə qeyd elədi, İranda ən çox kütləvi miting olmuş. 700 min nəfər bir mitingə, bir çağırışla mitingə toplaşmışdı. Onu da xatırladım ki, şah rejimi Təbrizə ordu göndərəndə Təbrizlədiyin ibarət yeri polis dəstəsi, hərbi hissələr xalqa atəş açmaqdan imtina etmişlər və sonralar onlar xalqa qoşulmuşlar. O ki, qaldı
sonralar, məsələn, onların dini liderlərinə baxsaq o dövrlərdə Azərbaycanlıların, Səmi bəy bunu məndən yaxşı bilər, Xalxali vardı, sonra Şəriət mədari vardı. Məsələn, Şəriət mədarinin fəlsəfəsi nə idi? Şəriət mədari düzdür. Onda belə deyək, İran vətəndaş kimliyi və İslam kimliyi önə çəkilsə də, Şəriət mədari Azərbaycanlı idi və Azərbaycanın hüquqlarını müdafiə edirdi və yeganə onun Xomeyni qarşısında qoyduğu yeganə prinsip İslam dininin siyasətə qarışmaması idi. Bəli. Yəni belə lider, bu belə Azərbaycanın belə Azərbaycana muxtariyyət istəyirdi. Bəli, bilirsinizmi, muxtariyyəti onun bütün xalq istəyirdi. Sadəcə olaraq Şəriət mədari kimi, Xalxali kimi, sonra Musəvi Təbrizi kimi bu liderlərin, dini liderlərin, ayətullahların bu xalqın önündə getməsi olduqca önəmli idi. Bəli, Araz müəllim, bax indi biz Eşad müəllim etiraz eləmirsə, hörmətli alimimizi dəvət edək. O xəritə üzərində bizə izah etsin. Bax, burada rejissorlarımız təqdim edir. Tarixi bir xəritədir. 1809-1817-ci illərə aid Rusiya arxivlərindən götürülmüş xəritədir. Buyurun, Əzim müəllim, mən çox danışmayacağım, sözü sizə verim. Qısa deyəcəm. Bildiyiniz kimi 1801-ci ildə Gürcüstan işğal olundu. Şərqi Gürcüstan xüsusilə. Eyni zamanda həmin vaxtda Azərbaycanın tarixi torpaqları olan İndiki Qərb Azərbaycan ərazisindəki Loru, Pəmbək, Mahalı və Şəmşəddə Sultanlığı işğal olundu və ruslar xüsusilə Cavad xanla Siyanovun mübahisəsi də bunun üstündə gedirdi ki, güya bu ərazilər hətta Çariçə Tamaranın vaxtından Gürcüstanın əraziləri olubdu və Cavad xan da buna qəti etirazını bildirirdi. Və barışmadığı üçün də bu ərazilərin xüsusilə mübahisəsinin nəticəsi olaraq qanlı toqquşma baş verdi və həmin əraziləri işğal eləyəndən sonra həmin ərazilərdən İrəvan xanlığının içərisinə girərək Sərdarabad mahalı ərazisini və eyni zamanda İrəvan qalasını işğal elədilər. 1804-cü ildə dediyimiz kimi Sisyanov işğal elədi. 1808-ci ildə Qudoviç, General Feldmarşal Qudoviç işğal elədi, daha doğrusu mühasiriyə aldı, İrəvan qalasını nə Sisyanov ala bildi, nə Qudoviç ala bildi və hər ikisi də biabırcasına məğlub olaraq geri çəkilmək məcburiyyətində qaldı və 1813-cü il müqaviləsi ilə razılaşmayaraq Qacarlar dövləti 1826-cı ildə Abbas Mirzənin başçılığı ilə yenidən Rusiya ilə müharibəyə başladılar və General Yermalovun başçılığı ilə aparılan bu müharibə Yermalovun dəfələrlə məğlubiyyəti ilə nəticələndi. Vəziyyəti belə görən Çar 1827-ci ilin mayında onu General Paskeviç ilə əvəz elədi və Paskeviç İrəvan xanlığının və Naxçıvan xanlığının işğalını başa çatdırdı. Bu gördüyümüz xəritədə təbii ki, burada artıq Gürcüstan kimi qeyd olunubdur. Artıq haqsız olaraq o vaxt işğal olunmuşdu. Loru, Pəmbək, Qərb Azərbaycan və Şəmşəddil mahalları Gürcüstanın ərazisi kimi, daha doğrusu Çar Rusiyasının yeni əraziləri kimi qeyd olunubdur. Hələ bu dönəmdə, bu vəziyyətdə İrəvan xanlığı artıq Gülistan müqaviləsindən sonraki xəritədir. İrəvan xanlığı və Naxçıvan xanlığı hələ Qacarlar dövlətinin tərkibində göstərilibdir. Bəli. Mən bəli, önəmli faktları sadalayırsınız, əziz müəllim. Bax, elə belə deyək, bu xəritənin özündə də çox aşağı hissədə Rus imperiyasının bu xəritəni tərtib eləyən coğrafiyaşünasları, alimləri belə hansı sözü yazıblar, orada oxunur, əziz müəllim. Azərbaycan sözünü yazıblar, elə deyil mi? Yəni, Araz çayıdır, Arazdan şimala məlumdur, siz dediniz, Gürcüstan müqaviləsində, yəni 1813-cü il oktyabrın 12-sində imzalanmış müqavilə əsasən keçmiş ərazilərdir, xanlıqlarımızdır. Amma bir aşağı da var, cənubu da var. Yəni, əslində istərdim ki, bir qədər də əzmən bundan da danışasınız. Həm Butayda yaşayan Azərbaycanlılar, həm də Arazdan cənuba yaşayan Azərbaycanlılar da öz tarixlərini beləcə bir qədər də dərindən öyrənə bilsin. İrəvan Naxçıvan xanlıqları işğal olunandan sonra təzminat məsələsində mübahisə gedir Qacarlar dövləti ilə Rusiya dövləti arasında və Qribayedovun xüsusilə təkidi ilə, məsləhəti ilə Çar qoşunları Araz çayını keçərək Təbrizə qədər, Ərdəbilə qədər gedərək tarixi Azərbaycan torpaqlarını işğal elədilər. Bütün tarixi xəritələrdə
10-cu əsrdən belə, sacilərin dövründə belə bu ərazilər şimallı, cənublu Azərbaycan adlanıbdır. Bəzi bizim tarixçilər tərif edirlər ki, Azərbaycan adlı tarixi bir ərazi olmayıb, dövlət olmayıbdır. Amma bütün tarixi mənbələrin hamısında əvvəlki Sovet tarixşünaslığında belə iddia olunurdu ki, ancaq Cənubi Azərbaycan ərazilərimiz Azərbaycan adlanıb, şimali ərazilərimiz ancaq Aran adlanıbdır, sonra başqa adlarla adlanıb və yeni faktlar üzə çıxdıqca məlum olur ki, elə məsələ yoxdur, şimallı, cənublu bütün Azərbaycan ərazisi, Azərbaycan məmləkəti, Azərbaycan ölkəsi adlanıbdır və burada gördüyümüz kimi artıq şimal hissəsini Azərbaycan adlanmırlar, adlandırmır rusların xəritə çəkəni və amma cənubu hissəsini Azərbaycan adlandırmaq məcburiyyətindədirlər. Və burada da bu xəritədə özüm. Siz bəli, haqlısınız. Bunu düşmənlərimiz də deyirlər. Yəni ki, güya Azərbaycan adının tarixi, yəni 100 ildən o tərəfə keçmir və gülünc iddialardır. Əlbəttə bu sadəcə gülüş də ola bilər. Necə ola bilər ki, bütün ərəb mənbələrində, yəni o cümlədən Təbəridə. Nə keçir? Azərbaycan, Azərbaycan. Yəni bu ad keçir. Bunu ən sadə orta məktəbdə oxuyan tarixlə azacıq maraqlanan nəslimin günahıdır. Tarix. Azərbaycan Atabəylər dövləti necə adlanırdı ki? Bəli. Biz öz həqiqətlərimizi dünya ictimaiyyətinə Azərbaycan taxtı deyən Şah İsmayıl haranı nəzərdə tuturdu? Bu gülməli axı. Təbii ki. Buyurun. Bu coğrafiyanın Azərbaycan adlanmağı ilə bağlı tarixi mənbələrdə çoxlu fakt var. Bu eradan əvvəl 8-ci əsrə qədər gedir. Çox maraqlıdır ki, əlimizdə kifayət qədər mənbələr, materiallar, faktlar, sənədlər ola-ola biz bu coğrafiyanın Azərbaycan adlanmasının eradan əvvəl 8-ci əsrə qədər getdiyini hələ dünya ictimaiyyətinə lazımı qədər çatdıra bilməmişik. Əzmən, burada bax, görürsünüz, Qruziya, yəni Gürcüstan yazılıb. İndi biz tarixdən danışırıq da, ədalətlə yanaşmalıyıq məsələlərə. O da faktdır ki, yəni Rusiyanın bu ərazilərə gəlməsinin, təkidlə çağırılmasının, yəni Gürcüstandakı çarlar, elə deyilmi, yəni tarixi olaraq yəqin təsdiq edə bilərsiniz. Yəni, israrla dəvət etdiklərinə görə bu bir, ikincisi də din nöqteyi nəzərdən, yəni ortodoks pravoslav olduqları içində bu da rol oynayırdı. Bu baxımdan Tiflisə daim üstünlük verir. Yəni, tarix üçün bunu sadəcə qeyd etmək lazımdır. Bəli, xristiyan eyni zamanda Çar ordusunda da kifayət qədər gürcü əsrli generallar var idi. Eyni zamanda erməni əsrli Lazarev kimi tarixçilər vardı, Sisyanov gürcü əsrli idi və onların bilirsiniz, 18-ci əsr axırında Ağa Məhəmməd Şah Qacarın Tiflisə yürüşü vardı. Xanlıqlara parçalanandan sonra bu coğrafiyadakı, bəli, bu coğrafiyadakı ərazilərin belə deyək, xanlıqların özlərinin zəifliyini bildikləri üçün himayə axtarmaq məcburiyyətində idilər. Çünki Rusiya böyük bir imperiya axınla cənuba gəlirdi və bu axının qabağını saxlamaq çox çətin idi. Ona görə belə məqamda təbii ki, yerli xristiyan əhali fürsətdən istifadə edirdi, ruslarla danışıqlara gedirdi və ilkin olaraq bu addım atan gürcü əhalisi oldu, gürcü knyazları oldu, onların arxasında da ermənilər. Bir sualdır, Eşad mənim etiraz eləmişsiniz də. Çünki tariximiz yəqin ki, xəritədə hər fürsətdə olunmur, yəni izah etsin. Burada, yəni 1828-ci il fevral ayının 10-unda bilirik ki, Türkmənçay müqaviləsi imzalandı. Bəli. Sizin qeyd etdiyiniz kimi, yəni İravan xanlığı, Naxçıvan xanlığı, Ordubad mahalı birləşdirildi Rusiyaya. Bəli. Yəni Rusiya tərəfindən ilhaq olundu. Və həmin tarixdə 1828-29-cu illər Rusiya-Osmanlı müharibəsi də olmuşdu ki, Ədirnə müqaviləsi ilə nəticələnmişdi. Tamamlandı 29-cu ildə. Bu baxımdan dərhal sonra burada bir erməni vilayəti də yaradılmışdı. Amma ömrü çox qısa oldu. Nə üçün? Yox, 18-ci ildə. Yox, bax, bu ərazidə yaradılmış. Türkmənçay müqaviləsindən sonra və özlə Novruz bayramı günündə bu Azərbaycan xalqına bir təhqir idi. Niyə ləğv etdilər? Naxçıvan xanlıqları ərazisində erməni vilayəti yaradıldı və burada yaradılmış komitənin tərkibində də xüsusilə daha çox erməni əsrli keşiş neysesinin başçılığı ilə erməni əsrli xristiyanlar cəlb olundu
və Paskeviçin dəfələrlə xəbərdarlığı olub. Eyni zamanda Qribayedovun da özünün etirafları var ki, biz erməniləri bu əraziləri köçürməklə özümüz üçün gələcək problemlərin əsasını qoyuruq. Ona görə də onlar yerli əhalinin böyük əksəriyyətinin müsəlman Azərbaycan türləri olduğunu gördükləri halda belə bir addımı atmaqların yanlış olduğu və tezliklə bu ərazidə insanların Çar Rusiyasına qarşı çıxacağını təxmin elədikləri üçün artıq səhvlərini başa düşməkdə idilər. Mən bir faktı deyirəm, təsəvvür eləyin, 1829-30-cu illərdə Paskeviç bu ərazilərdə qəza məktəblərinin yaradılması ilə bağlı çara müraciət edir və onun müraciətində o məqama xüsusi diqqət yetirilir ki, əgər biz bu ərazilərdə rus məktəbləri açmasaq və yeni nəsli tərbiyə eləməsək, gələcəkdə bu əraziləri idarə eləmək bizim üçün çox çətin olacaqdır. Çünki onlar artıq yerli xanların, bəylərin, ağaların etirazlarını hiss edirlər. Bilirsiniz, müqavilənin, Türkmənçay müqaviləsinin 15-ci maddəsində Qacarlar dövləti ərazisindən xüsusilə bu müharibə zamanı ermənilərə satqınlıq eləyən ermənilərin ərazinin şimalına işğal olunmuş Azərbaycan, Ruslar Maraqa bölgəsindən işğal olunmuş ərazilərə, xüsusilə İrəvan, Naxçıvan, Qarabağ xanlıqları ərazisində köçürülməsinə imkan vermişdi bu 15-ci maddə və bu əhali köçürüləndə artıq yerli Azərbaycanın əhali daha çox yaylaqlardaydı və onların kəndlərinə, ərazilərinə köçürüləndən sonra, yay mövsümü bitəndən sonra, onlar aşağı düşəndən sonra artıq lokal münaqişələr gedirdi. Çünki onlar Azərbaycanlı xanların, bəylərin və yaxud əhalinin evlərində məskunlaşdırılırdı və bundan qaçmaq üçün təbii ki, tezliklə yəni Çar Rusiyası özünün Cənubi Qafqaz siyasətinə redaktorlar eləmək məcburiyyətində qaldı, bəylərə, ağalara müəyyən imtiyazlar vermək məcburiyyətində qaldı və o cümlədən də erməni vilayətini ləğv eləmək məcburiyyəti qarşısında qaldı. Mən Türkmənçay müqaviləsindən bağlı haqqında bəhs elədiyimiz 15-ci maddə ilə bağlı bir məqama da aydınlıq gətirmək istəyirəm. Doğru edirsiniz, o əslində müqavilə 15 maddəli olub, amma niyə 16 maddədir, 15-ci maddə? Əvvəlki versiyada 15 maddə olub, sonra 16-cı maddəni şəxsən Qribayedov, elə deyilmi, özəliklə yazıb bu ermənilərin köçürülməsi məsələsi ilə əlaqədar. Əziz müəllim, nəsə əlavə eləmək istəyirsiniz? Mən 15-ci maddə, ümumiyyətlə, ermənilərin köçürülməsi ilə bağlı 15-ci maddə üzərində çox mübahisələr gedir. Mən o maddəni, əslində, ermənilər haqqında orada söhbət getmir. Orada iki məsələyə xüsusilə Çar hökuməti diqqət yetirilir. Birinci, müharibə dövründə satqınlıq eləyən ermənilərin təhlükəsizliyi məsələsində diqqət yetirilir. Bir də onların Cənubi Qafqaza köçürülməsi məsələsində. Maddə belədir. Şah həzrətləri Azərbaycan adlanan vilayətin bütün əhalisinə və məmurlarına büsbütün və tam bağışlanma əta edir. Təsəvvür edin, Çar hökuməti heç bir bağışlanma elan eləmir, amma Şah həzrətlərinin bu bağışlanmanı, bu sırf ermənilərə, satqın ermənilərə aid olan bir məsələ idi. Hansı dərəcəyə məxsus olmasından asılı olmayaraq, onlardan heç kəs öz hərəkətinə və ya müharibə ərzində və ya Rus ordusunun adı çəkilən vilayəti müvəqqəti tutduğu zaman davranışına görə təqibə, dini əqidəsinə görə təhqirə məruz qalmamalıdır. Amma bir məsələni də qeyd eləmək istəyirəm. Biz hamımız 15-ci maddədən danışırıq. Amma burada bir 14-cü maddə də var ermənilərlə bağlı. İstəyirəm onu diqqətinizə çatdırım. Həm ermənilərlə bağlıdır, həm də Çar Rusiyasının siyasəti ilə bağlıdır. Razılığa gələn yüksək 14-cü maddə. Razılığa gələn yüksək tərəflərdən heç biri axırıncı müharibənin başlanmasına dək və ya o vaxtı digərinin, təbəliyinə keçmiş olan satqınların və fərarilərin verilməsini tələb etməyəcəkdir. Bu, ermənilərin gələcək təhlükəsizliyi üçünüdür. Və burada bir maraqlı məqam var. Çox diqqət çəkəsi. Bütün Rusiya İmperatoru həzrətləri öz tərəfindən İran qaşqınlarının, söhbət ermənilərdən gedir, Qarabağ və Naxçıvan xanlıqlarında və İrəvan xanlığının
Araz çayının sağ sahilinde yerleşen hissesinde yurt salmasına veya yaşamasına bir kararda icazə vermeyeceğini vəd edir. Aslında kalanda bu üç xanlıq ərazisində Çar Rusiyası Şah Həzrətlərinə vəd vermişdi ki, İranın, yəni Cənubi Azərbaycan ərazisində xüsusilə köçürülən ermənilərin bu üç xanlığın ərazisində yerləşməsinə imkan verməyəcək. Amma vədinə həmişəki kimi Çar hökuməti xilaf çıxdı və məhz bu üç xanlığın ərazisində erməniləri yerləşdi. Və o cümlədən də təkcə o deyil, Ədirnə müqaviləsinə əsasən də Osmanlı ərazisindən də ermənilərin... Yenə də həmin ərazilərdə yerləşdirdilər ki, bu erməni qaşqınlarının Cənubi Qafqaz ərazisində yerləşdirilməsinin İvan Şopin tərəfindən 1829-1831-ci illərdə dəqiq statistikası aparılıb. Bəli, çox sağ olun, əziz müəllim, müfəssəl, maraqlı məlumatlara görə, tarix məlumatlara görə. Eşad müəllim, əslində, bax, danışıldı burada, yəni 1828-ci ildən sonra parçalandı ərazimiz, o cümlədən də xalqımız iki hissəyə. Arazın şimalında baş verənlər haqqında yəni çox məlumatlıyıq, yenə deyirəm. O cümlədən cənubda olanlardan da məlumatlıyıq, amma istərdim ki, bir qədər bu barədə danışaq. Yəni, necə oldu ki, Azərbaycan dövləti, Qacar Azərbaycan dövləti tarix səhnəsindən silindi 1925-ci ildə və Pəhləvi Fars sülaləsi hakimiyyətə gətirildi ki, Azərbaycan türklərinin orada dominantlığı dövlətdə də əllərindən alındı. Bax, istərdim, bunun bir siyasi tərəfləri, məqsədləri nə idi? Gələcəkdə hansı planlar qurulmuşdu? Bu haqda bizim tamaşaçılarımızı məlumatlandırasınız. Çox sağ olun. Ümumiyyətlə, biz hər birimiz tarixin dərslərindən ibrət götürməliyik. Tarix həmişə onu göstərir ki, güclü xalqlar, böyük xalqları parçalama çalışıblar. Böyük imperialist qüvvələr. O cümlədən Rus çarizmi həmişə Azərbaycana qarşı, Cənub Qafqaza qarşı yönəlik planları olub. Parçala hökm sür. Bayaq yoldaşlar qeyd etdi ki, Türkmençay sülh müqaviləsindən sonra həm Şimali Azərbaycanda, həm Cənubi Azərbaycanda xanlıqlar yarandı. Yəni, bizim xalqın xanlıqlara böldü, xalqda güclü ego var. Hər kəs dedi, mən güclüyəm. Və 14 xanlıq burada, 14 xanlıq Cənubi Azərbaycanda yarandı və dövlət öz gücünü itirdi. Ona görə də bunun nəticəsi olaraq Azərbaycan işğal olundu. Mən sizə deyim, dünyada bir neçə xalq var ki, ikiyə bölünüb. Onlardan biri Alman xalqı idi, 45-ci ilə bölündü və 91-ci ildə birləşdirildi. Artıq dünyada o proseslər gedir ki, parçalanmış, bölünmüş xalqlar birləşsin. Və bunun həm Şimali Koreya, Cənubi Koreya ilə birləşməsi və Şimali Azərbaycan, Cənubi Azərbaycan ilə birləşməsi. Biz müstəqil, azad, demokratik dövlətik. Biz İranın daxili işlərinə qarışmırıq. Və İranı parçalamaq fikrimiz yoxdur. Ancaq xalqların özünün müqəddəratının həll etməsi, öz taleyinə biganə qalmaması və İranda Azərbaycanlara qarşı olan zülüm, ədalətsizlik artıq göz qabağındadır. Bugün xalq 47-ci gündür küsələrdədir. Bir qadına qarşı, qıza qarşı olan ona qanunsuzluq onu döyüb öldürməkdən sonra nə qədər orada Azərbaycanlı və Fars və digər xalqlar qətləam olublar. Mən bildiyim məlumata görə, dünənki məlumata görə haradasa 47 nəfər öldürülüb. 14.168 nəfər həbs olunub. Yəni, artıq xalq ayağa qalxıb. Amma bu, mən elə başa düşürəm ki, milli azadlıq hərəkəti deyil. Onun rüşeyimləridir. İndiki Fars-Molla rejiminə etirazdır. Xalqın etirazıdır. Mən bir şey deyim. Cənab Prezident bu günlərdə xaricdə yaşayan soydaşlarımızla bağlı fikir söylədi. Bax, gəlin o fikirə burada baxaq, qulaq asaq, məhz sizin dediyiniz. Ondan sonra dərhal sözü sizə verəm, Eşad müəllim. Buyurun, prezidentimizdən iqtibasa baxaq. Только азербайджанцев за пределами Азербайджана проживает намного больше, чем в Азербайджане. В несколько раз больше. И, конечно, их безопасность, их права, их благополучие для нас имеют важнейшее значение. И мы и дальше будем делать все для того, чтобы оказывать помощь азербайджанцам, волею судьбы, оказавшимися оторванными
от нашего государства оказывать им помощь в их развитии, тем, чтобы они сохраняли азербайджанский язык, азербайджанские традиции, азербайджанскую культуру, были верны принципам азербайджанства и никогда не обрывали связи со своей исторической родиной. Так же, как и многие представители других народов наших братских тюркских государств проживают за пределами государственных границ. Но я также знаю, что все руководители тюркских государств придают важное значение тому, как обеспечиваются права их братьев в тех или иных странах. Mən Eşad müəllim, Cənubi Azərbaycanda da bizə baxırlar Azərbaycan televiziyasına. Yəni rus dilində olduğuna görə alt yazılar, yazılar da ola bilsin, latın qrafikasında oxuya bilmirlər. Amma prezidentimizin bu sözlərini təkrar etmək istəyirəm. Təkcə Azərbaycanın hüdudlarından kənarda yaşayan azərbaycanlıların sayı, Azərbaycan türkləri və s. Azərbaycanda yaşayanlardan xeyli çoxdur. Bir neçə dəfə çoxdur. Buna görə də əlbəttə onların təhlükəsizliyi, hüquqları, salamatlığı bizim üçün çox böyük əhəmiyyət kəsb edir. Deyir 50 milyonluq Azərbaycanlıların lideri Prezident İlham Əliyev. Bəli. Buyurun. Və bu sözdən sonra həmin İranda, İran deyilən məmləkətdə, Azərbaycanın, Cənubi Azərbaycanımızda divarlarda Azərbaycan Prezidentinin portretləri uzalmağa başladı. Onların prezidentlərinin, dini rəhbərlərinin portretləri də yandırılmağa başladı. Hələ bir söz deməyib Cənab Prezident. Lazım olsa biz deyəsiz sözümüzü və ondan sonra nələr olacaq biz bunu hələ demirik. Biz yenə deyirəm ki, bizim siyasətimiz odur ki, biz başqa ölkənin daxili işinə qarışmırıq. Amma o ölkə, o ölkə, yəni bilirsiniz 5-ci kolonu burada, bax, dünən Dövlət Təhlükəsizlik Xidməti məlumat açıqladı. Bəli. Fəaliyyət göstərir dövlətimizə qarşı. Halbuki biz onlara qarşı heç bir addım atmırıq. Faktik olaraq o ölkəyə qarşı bizim hansı o türlü addımlarımız var, başqa addımlarımız var. Liderimiz nə deyirdi? Dostluq sərhəddidir deyirdi. Amma onlar nə edir? Bəli. Çünki İran həmişə Azərbaycanın inkişafından, Azərbaycanın güclənməsindən əndişə düşüb. Niyə? Elə bizim 44 günün müharibə zamanında, bizim apardığımız döyüşlərdə də o daim bizim düşmənimizin yanında oldu. Din qardaşım, bizim din rəhbərləri deyirlər ki, onlar bizim din qardaşlarımızdır, İslam dövlətidir və biz də İslam dininə inanırıq, sitayiş edirik. Ancaq onlar bizim düşmənlərimiz, yəni ermənilərin yanında oldu. Onlara arxa oldu, onlara dayaq oldu, onlara silah verdi, onlara ərzaq kömək elədi. Azərbaycana qarşı nə eləmədi? Azərbaycanın 65 məscidi dağıldıldı, ermənilər orada donuz saxladı. Ona molla rejimi bir söz demədi. Amma sonra bizə, bizim qüdrətli zəfər qələbəmizdən sonra daha da əndişə düşdü və Azərbaycana güc nümayiş etdirmək istəyir. Bizim sərhəd boyu hərbi təlimlər keçir. Kimi lazımdır? Vaxtımız çox təəssüf ki, yaxınlaşır sona. Arazi mən, bax bu məsələlərlə bağlı siz istərdim ki, yəni həm də bu istiqamətdə, yəni geniş biliklərə, təcrübəyə maliksiniz, münasibət bildirəsiniz. Nədir bu? Bu 5-ci kolon yaratmaq istəyir burada dövlətimizə təhdidlər. Bunun hər hansı bir nəticəsi ola bilərmi? Bax bu kimi suallara cavab tapmağı istərdim. Bilirsinizmi, Azərbaycan dövlət müstəqilliyini əldə etdiyi andan etibarən İran Azərbaycanı öz təsir altına almağa çalışmış. Və bilirsiniz ki, İran televiziyasında o dövrlərdə Azərbaycanın şəhərlərini İran şəhəri kimi, Fars şəhəri kimi təqdim etmək prosesi gedirdi. Və İran burada elektoratın formalaşdırılmasına çalışırdı. Sadəcə olaraq bu mümkün deyil. Çünki bugün Azərbaycanda İrana belə də təsibin çəkən güclü kadr, güclü ehtiyat yoxdur. Və bir məqamı istərim, verilişin sonunda sizin diqqətinizə çatdırım. Bəzən bizim tamaşaçılar elə zənn edirlər ki, bu verilişlər, bu çıxışlar hamısı belə də İran şiəyə qarşı deyil. Azərbaycanda Əhl-i-Beyt sevgisi həmişə olub. Və nə üçün biz Əhl-i-Beyt şiəlik dedikdə İran onun paytaxtı mərkəzi kimi qəbul etməliyik? Çünki şiəlik ümumiyyətlə İslam dinini siyasətləşdirən və əslində qalsa İslamın əleyhinə fəaliyyət göstərən də məhz İran dövlətidir. Bəli. Buyurun, Sayma müəllim, bax, təbii ki, söz sizə verilməlidir, cənublu qardaşımıza. Əvvəla, mən elə mühtərəm prezidentimizin söylədiyi sərhədlərimizdən kənarda yaşayan azərbaycanlıları burada bir növ təmsil edirəm. Çünki mən özüm də Cənubi Azərbaycanda və mənim öz təbirimlə desək, Azərbaycanın cənub torpaqlarında dünyaya göz açmışam. Əvvəla, çox qurur hissi
ve belə deyim keçirirəm ve fəxr edirəm ki belə bir mötəbər, belə bir möhtərəm ve belə bir güclü dövlətimiz var ki bugün dünyada yaşayan hər bir Azərbaycanlı liderimizin bu sözü cənubdan necə qarşılandı? Bəli, təəssübünü çəkir. Belə deyim, əvvəla bizim ümumiyyətlə bu sözdən qabaq bir müqəddəməmiz də var idi. Bizim dünya Azərbaycanlıların həmrəylik bayramımız var, həmrəylik qurultaylarımız var. Ulu Öndər Heydər Əliyevin 2001-ci il qurultayda çıxışı var. Dünya Azərbaycanlılarının müraciəti var və səsləndi ki, gəlin öz dövlətinizə sahib çıxın, gəlin Azərbaycan inkişafında bizimlə birlikdə iştirak eləyin. Niyə? Çünki bu dövlət dünyada yaşayan hər bir Azərbaycanlının pasportudur, şəxsiyyət vəsiqəsidir. Bax, həmən o uğurlu və səhih siyasətin nəticəsində bugün gəldik Qarabağda qələbə çaldıq və gəldik bu xoşbəxt günlərə çatdıq ki, dünya Azərbaycanlılarının lideri, Ali Başkomandanı, Azərbaycan dövlətinin himayət çətirini dünyada yaşayan hər bir Azərbaycanlının başı üzərinə açdı. Mən deyim ki, çox, belə deyim ki, şövqlə, iştiyaqla qarşılandı. Bugün dünyada yaşayan, xüsusilə də cənubda yaşayan hər bir Azərbaycanlı, Azərbaycan prezidentini öz prezidenti hesab edir, Azərbaycan dövləti öz dövləti hesab edir və əmin olun, mən bax, indi bu sonda deyəcəyim söz xalqımızın sözüdür. Azərbaycan dövlətinə, Azərbaycan prezidentinə uzanan hər bir iblis əli elə məhz Azərbaycanlılar xüsusilə də cənubda yaşayan soydaşlarımızın vasitəsilə kəsiləcəkdir. Təşəkkürlər hər birinizə minnətdaram. Əziz Ələkbərli, parlamentimizin deputatı, tarixçi alimimiz Sayman Aruz, Azərbaycan Yazıçılar Birliyi, Güney Azərbaycan Şöbəsinin rəhbəri, hörmətli yazarımız, Elşad Həsənov siyasi şərhçimiz və Araz Qurbanov siyasi şərhçimiz yenə də proqramımızın qonaqları oldular. Təşəkkürlər bir daha hər birinizə. Əziz tamaşaçılar, proqramımızın sonunda o nəticəni səsləndirə bilərikdi. Güneyli, Quzeyli, yəni dünyanın dörd bir tərəfində yaşayan azərbaycanlıları bir məfkürə birləşdirir. Azərbaycançılıq, yəni bu nə deməkdir? Azərbaycan uğrunda, bütövlükdə, tarixi Azərbaycan uğrunda hər bir azərbaycanlı himnimizin sözlərində dediyimiz kimi qan tökməyə də, can verməyə də hazırdır, özü də cümlə hazırdır, hər zaman hazırdır. Ona görə də bunu həm dostlarımız, eyni zamanda düşmənlərimiz də belə bilsinlər. Sağ olun, gəlin görüşürəcək.